Mən bir neçə dəfə bulvarı o baş bu başa gəzdim. Nino ilə gedib orada onunla görüşmək adətim deyildi, çünki bu yaxşı əxlaq qaydalarına zidd idi. Amma müharibəni nəzərə alaraq qoca Kipiani hər halda bu hərəkətimə də göz yumardı. Çox düşündüm. Nəhayət nəfəsimi dərindən alıb dörd mərtəbəli evin pilləkənləri ilə yuxarı qalxdım. Evin ikinci mərtəbəsindəki qapıda latın lövhədə Knyaz Kipiani sözləri yazılmışdı. Ağ önlüklü bir qulluqçu qız qapını açdı və reverans etdi. Papağımı ona verdim. Baxmayaraq ki, şərqin gözəl adətinə görə qonaq papağını çıxartmamalıdır. Amma Avropadakı adətlərdən xəbərim var idi. Knyaz ailəsinin üzvləri salonda oturub çay içirdilər. Salon iri idi və üzünə qırmızı ipək parça çəkilmiş mebellə döşənmişdi. Künclərdə palma ağacları və dibçəklər dururdu. Divarlara isə nə boya çəkilmişdi, nə də xalça asılmışdı. Sadəcə naxışlı kağız çəkilmişdi. Knyaz ailəsinin üzvləri bəzəkli iri fincanlarda ingilis çayı içirdilər. Stolun üstündə suxarı və biskvit qoyulmuşdu. Knyaginyanın əlini öpdüm. Onun əlindən suxarı, biskvit və ətri gəlirdi. Knyaz əlimi sıxdı və Nino gizlincə çay fincanını seyr eləyə-eləyə üç barmağını mənə uzatdı. Əyləşəndən sonra mənə də çay gətirdilər. Deməli, Əli xan, qəti qərara gəlmişsiniz ki, müharibiyə getməyəcəksiniz, deyə Knyaz iltifatla soruşdu. Bəli, Knyaz, hələlik getmək niyyətində deyiləm. Knyaginya da fincanı stolun üstünə qoyub dilləndi. Sizin yerinizdə olsaydım, yardım komitələrinin birinə üzv olardım. Heç olmasa bir uniforma ala bilərdiniz. Knyaz söhbətə qarışdı. Mən də bunu eləyəcəm. İşimdən ayrıla bilməsəm də mən gərək boş vaxtlarımı vətən yolunda qurban verəm. Düz deyirsiniz, Knyaz. Amma iş burasındadır ki, mənim boş vaxtım yoxdur. Qorxuram ki, vətən məndən az fayda görsün. Knyaz təəccüblə üzümə baxdı. Axı siz nə ilə məşğul olursunuz? Malikanəmizi idarə eləmək işi ilə, Knyaz. Cümlə düz yerinə düşdü. Bu cümləni mən bir ingilis yazıcısının romanında oxumuşdum. Əgər bir alicənab lordun işi gücü yoxdursa, deməli o, öz malikanəsini idarə eləməklə məşğuldur. Bu cümləni dediyim üçün birdən-birə Knyaz valideynlərinin rəğbətini qazanmışdım. Bir neçə bu cür cümlə atandan sonra isə Nino axşam mənimlə operaya getmək icazəsini qazandı. Mən yenə Knyaginyanın əlindən öpdüm, baş əydim və hətta P hərfini Peterburglu kimi tələffüz eləyə-eləyə danışdım. Söz verdim ki, axşam saat 8-in yarısında gəlib Ninonu operaya aparacam. Nino məni qapıya kimi ötürdü və qulluqçu qız papağı mənə uzadanda o qıpqırmızı oldu. Başını aşağı salıb, heyran edici bir şirinliklə pozuq Azərbaycanca dedi. Çox sevinirəm ki, sən şəhərdə qalırsan. Düzünü deyirəm, buna sevinirəm. Amma Əli xan, doğrusunu de görüm, sən həqiqətən müharibədən qorxursan. Axı kişilərin davadan xoşu gəlir. Yaralansam, sənin yaralarını da sevərəm. Mən qızarmadım. Onun əlini tutub sıxdım və sakit tərzdə dedim. Mən heç nədən qorxmuram, Nino. Gün gələcək, sən mənim də yaralarımı sağaldacaqsan. O zamana kimi məni qorxaq hesab eləyə bilərsən. Nino çaşqın-çaşqın mənə baxdı. O məni başa düşmürdü. Tez evə getdim və hirsimdən kimya dəsliyini tikə-tikə eləyib yerə çırpdım. Bir az hirsim soyuyandan sonra əsl İran çayı içib operanın lojasına yer sifariş elədim. Saysız hesabsız elektrik lampasının kəskin və parlaq işığı göz qamaşdırırdı. Lojalardakı gips ilahələrin qızıl suyu çəkilmiş çiyinlərindən qırmızı məxmər asılmışdı. Tamaşa salonundakı daz başlar, gecələr göy qübbəsində görünən ulduzlar kimi
parıldayırdı. Qadınların isə kürəkləri və qolları çılpaq idi. Tamaşaçıları səhnədən qaranlıq bir uçurum ayırırdı. Bu qaranlıq uçurumda əllərində musiqi alətləri olan və utancaq kimi görünən adamlar oturmuşdu. Teatrın parterində də pıçıltılar, proqram vərəqələrinin xışıltıları, qadın yelpincilərinin taqqıltıları bir-birinə qarışmışdı. Bir neçə dəqiqədən sonra Bakı şəhər opera teatrında Yevgeni Onegin tamaşası başlanmalı idi. Nino yanımda oturmuşdu. Onun zərif siması mənə tərəf yönəlmişdi. Dodaqları nəm, gözləri quru idi. O qədər də danışqan deyildi. İşıqlar sönən kimi əlimi çiyinlərinə qoydum. Nino başını yana çəkdi və elə bil ki, bütün fikri Çaykovskinin musiqisində idi. Yevgeni Onegin səliqəli bir paltarda səhnədə gəzir, Tatyana da ariyasını oxuyurdu. Mən operanı teatrdan üstün tutardım. Ona görə ki, operada mövzu ta əvvəldən bəlli idi. Teatrda isə mən səhnədəki hadisələri başa düşmək üçün özümü yormalı idim. Operanın musiqisi yalnız bək çalınanda məni narahat eləyərdi. Salonda qaranlıqdı və mən gözlərimi yumanda qonşularım elə düşünürlər ki, mənim bütün varlığım simfoniyanın okeanına qərq olub. Bu dəfə gözlərimi yummadım. Nino'nun zərif profili arxasında parterin birinci cərgələrində oturanları nəzərdən keçirirdim. Üçüncü cərgənin ortasında qoyun gözlü və filosof alınlı bir kök adam oturmuşdu. Bu, Şuşanın zadəgan ermənilərindən olan Məlik Naxararyan idi. Aryanın ahənginə uyğun olaraq onun başı Nino'nun sol gözü ilə burnu arasında tərpənirdi. Bax, Naxararyan oradadır deyə Nino'nun qulağına pıçıldadım. Ay barbar, səhniyə bax, ətrafa yox deyə Nino pıçıltı ilə cavab verdi. Amma buna baxmayaraq özü də gözücü erməni tərəfə baxdı. Erməni də başını çevirib başı ilə dostcasına salam verdi. Fasilədə onu bufetdə gördüm. Getmişdim Nino'ya bir-iki dənə şokolad alım. Kök və bir az da keçəl olan Naxararyan lojamıza gəldi və oturdu. Naxararyan, neçə yaşınız var deyə ondan soruşdum. O, 30 deyə cavab verdi. Naxararyanın cavabı Nino'nun diqqətini cəlb elədi və heyrətləndirdi. 30? Deməli, sizi bir az sonra şəhərdə görə bilməyəcəyik. Niyə, prinses? Çünki sizin yaşınızda olanları əskərliyə aparırlar. Naxararyan bərkdən güldü. Onun gözləri az qala hədəqəsindən çıxdı və kök qarnı atdana-atdana dedi. Təəssüflər olsun ki, prinses, mən müharibəyə gedə bilmərəm. Həkim məndə sağalmaz bir xəstəlik tapıb, buna görə də evdə qalmalıyam. Xəstəliyin adı qəribə səslənirdi və elə bil qarın ağrısını xatırladırdı. Nino təəccübdən gözlərini bərəltdi və ürəyi yananlıqla soruşdu. Bu xəstəlik təhlükəlidirmi? Bu insanın özündən asılıdır. Məsuliyyətli həkimin köməyi ilə hər xəstəlik təhlükəli ola bilməz. Nino həm təəccüblənmişdi, həm də qəzəblənmişdi. Məlik Naxararyan Qarabağın ən nüfuzlu erməni ailəsindən çıxmışdı. Onun atası general idi. Özü də ayı kimi sağlam, zırpı və subay idi. Pərdə qalxanda Nino başını çiynimə qoydu. Çaykovskinin məşhur valsı çalınmağa başlananda isə hətta gözlərini mənə dikdi və pıçıldadı. Naxararyanla müqayisədə sən az qala qəhrəmansan. Heç olmasa səndə o adı dolaşıq xəstəlik yoxdur. Qəhrəman Lenski uca səslə oxuya-oxuya Aneginin tapançasının lüləsi qabağına çıxıb,
qabaqcadan proqramlaşdırılmış surətdə öldürülənə qədər Nino'nun başı mənim çiynimdə qaldı. Bu, asan, mükəmməl bir qələbə idi və bu qələbəni mütləq qeyd eləmək lazım idi. Nahararyan bizi operanın qapısında gözləyirdi. Onun avtomobili var idi və bu avtomobil Şirvanşir evinin faytonu ilə müqayisədə Avropa sayağı idi. Biz şəhərimizin qaranlıq küçələrindən, gimnaziyanın və liseyin qabağından keçirdik. Gecələr bu iki təhsil ocağının görkəmi insana xoş təsir bağışlayırdı. Biz şəhər klubunun mərmər pilləkənləri qabağında dayandıq. Nino'nu buraya gətirmək o qədər də xətərsiz deyildi. Çünki o hələ liseydə oxuyurdu. Amma heç bir şey olmaz. Şirvanşir və Naxararyan adlı cənabların müşayiətindədirsə, deməli, Prinses Kipiyani müqəddəs Tamara liseyinin qaydalarını arxayıncasına poza bilərdi. Biz işıqları par-par yanan terrasa keçdik. Klubun terrası, yəni balkonu gecə qaranlığına qərq olmuş qubernator bağına çıxırdı. Mən ulduzları, mülayim işıq saçan dənizi və Nargin adasının mayaqlarını seyr elədim. Qədəhlərin cingiltisi gəldi. Nino və Naxararyan şampan şərabı içirdilər. Çünki dünyada heç bir şey, hətta Nino'nun gözləri belə, məni öz doğma şəhərimdə cəmaatın gözü qabağında spirtli içki içməyə məcbur eləyə bilməzdi. Bu səbəbdən də mən həmişə olduğu kimi portakal suyu içirdim. 6 nəfərdən ibarət olan orkestr nəhayət bizə fasilə bəxş eləyən vaxt Naxararyan ciddi və düşüncəli şəkildə dedi. Budur, Qafqazın 3 böyük xalqının nümayəndələri olan biz bir yerdə oturmuşuq. Bir gürcü qızı, bir müsəlman və bir erməni. Üçümüz də eyni səma altında doğulmuş, eyni torpaq üstündə yaşayırıq. Aramızda fərq vardır. Amma yenə üç üqnum kimi birik. Biz eyni zamanda həm Avropalıyıq, həm də Asiyalı. Qərbdən də alırıq, şərqdən də. Amma hər ikisinə də mal dövlət veririk. Nino sözə başladı. Mən həmişə belə fikirdə idim ki, Qafqazlıların xüsusiyyəti dava eləməkdir. Lakin indi mən heç biri döyüşmək istəməyən iki Qafqazlının arasında oturmuşam. Naxararyan ona iltifatla baxıb dedi. Hər ikimiz döyüşmək istəyirik, prinses, amma bir-birimizə qarşı yox. Bizi ruslardan sıldırım bir divar ayırır. Bu divar Qafqaz dağlarıdır. Əgər ruslar qalib gəlsələr, torpağımız tam rusların əlinə keçəcək. Biz ibadətxanalarımızdan, dilimizdən, milli xüsusiyyətlərimizdən məhrum olacaq. Biz Avropa və Asiya arasında körpü rolunu oynamaq əvəzində hər ikisinin mələzi olacaq. Yox, kim çar üçün vuruşursa, Qafqaza qarşı vuruşur. Müqəddəs Tamara liseyinin müdrikliyi elə bil Nino'nun ağzı ilə danışırdı. İranlılar və türklər ölkəmizi çapıb talayırlar. Şah şərqi yerlə yeksan eləmişdir. Sultan da qərbi, nə qədər qız kölə kimi hərəmxanalara aparılıb. Ruslar öz-özlərinə bura girməmişlər. Biz onları çağırmışıq. Gürcü kralı 12. Georgi könüllü olaraq çara təslim olub. Məyər bu sözlərlə tanış deyilsiniz? Biz Gürcü krallığının müdafiəsini, onsuz da həddi hüdudu olmayan imperiyamızı böyütmək üçün üzərimizə götürmürük. Əlbəttə, biz bu sözləri eşitmişdik. Birinci Aleksandrın 100 il qabaq bizim barəmizdə çıxartdığı manifesti bizə düz 8 il məktəbdə öyrətmişlər.
biz Gürcü krallığının müdafiəsini onsuz da həddi hüdudu olmayan imperiyamızı sözləri yazılan bürünc lövhə Tiflisin baş küçəsində həkk edilmişdi. Nino haqsız deyildi. O zamanlar Şərqin hərəmxanaları Qafqaz qadınları ilə, Qafqaz şəhərlərinin küçələri xristianların meyitləri ilə dolmuşdu. Mən Nino'ya cavab verib deyə bilərdim ki, mən müsəlmanam, siz xristian, Allah da sizi bizə qənimət bəxş eləyib. Lakin sustum və Naxararyanın cavabını gözlədim. O dedi, Baxın, prinses, siyasi düşüncəsi olan adam ədalətsiz və qeyri-obyektiv hərəkət etməyə də cəsarət tapmalıdır. Razıyam, ölkəmizə sülh ruslarla birlikdə gəldi. Amma biz, Qafqaz xalqları bu sülhü indi rusların köməyi olmadan da qoruyub saxlaya bilərik. Ruslar etiraf eləyirlər ki, onlar bizi bir-birimizdən qoruyurlar. Buna görə də bura Rus hərbi hissələri, Rus çinovnikləri və Rus qubernatoru göndərilib. Amma, prinses, özünüz deyin, siz özünüzü məndən qorumalısınız? Məni Əli xandan qorumaq lazımdır? Hamımız Şuşa yanındakı bulağın başında əlvan xalçaların üstündə dostcasına sakit oturmamışdıq mı? İran artıq elə bir düşmən deyildir ki, Qafqaz xalqları ondan qorxmalı olsunlar. Düşmən şimalda oturub və bizi inandırmağa çalışır ki, biz bir-birimizdən müdafiə olunmalı uşaqlarıq. Ancaq axı biz artıq çoxdandır uşaqlıq yaşından çıxmışıq. Nino burada soruşdu. Deməli, buna görə müharibəyə getmirsiniz? Naxararyan həddən çox şampan şərabı içmişdi. Yox, təkcə buna görə yox, deyə o sözə başladı. Mən həm tənbələm, özü də rahat yaşamağı sevən adamam. Birincisi, erməni kilsəsinin əmlakını müsadirə etdikləri üçün ruslardan küsmüşəm. İkincisi də, bu klubun terrasında əyləşmək, səngərlərdə çürümekten yaxşıdır. Mənim ailəm özünə kifayət qədər hörmət qazanıb. Mən özümsə kef əhliyəm. Mən başqa fikir deyəm, dedim. Mən kef əhli deyiləm. Müharibədən də xoşum gəlir. Amma məhz bu müharibədən xoşum gəlmir. Naxararyan şərab içə-içə mənə baxıb dedi. Siz hələ gəncsiz, dostum. O çox danışdı. Amma dedikləri ağıllı sözlər idi. Biz durub evə getməyə hazırlaşanda, Nino artıq deyəsən Naxararyanın haqlı olduğuna təxminən inanmışdı. Naxararyanın maşını ilə evə tərəf getdik. Yolda Naxararyan yenə dilləndi. Bu gözəl şəhər Avropanın darvazasıdır. Əgər Rusiya belə geridə qalmasaydı, vətənimiz çoxdan Avropa ölkəsinə çevrilərdi. Mən coğrafiya dərslərindəki xoş günləri yada salıb, ürəkdən güldüm. Çünki coğrafiya müəllimimiz də şəhərimizi Avropaya daxil eləmək istəyirdi. Gözəl axşam keçdi. Vidalaşanda isə Naxararyan dənizi seyr eləyərkən, mən Nino'nun gözlərindən və əllərindən öpdüm. Sonra Naxararyan məni Sianaşvili darvazasına qədər gətirdi. Avtomobil bundan irəli gedə bilməzdi. Divarın arxasında Asiya başlanırdı. Naxararyan vidalaşan zaman soruşdu. Nino'la evlənəcəksiniz? İnşallah, qismət olsa. Dostum, bir çox çətinliklərin öhdəsindən gəlməli olacaqsan. Əgər köməyə ehtiyacınız olsa, qulluğunuzda hazıram. İstəyirəm ki,
siz xalqlarımızı qohumluq əlaqələri ilə bağlayan ilk ailəni qurasınız. Biz birləşməliyik, bir olmalıyıq. Səmimiyyətlə onun əlini sıxdım. Deməli, həqiqətən vicdanlı ermənilər də var imiş. Kəşf elədiyim bu yenilik karıxdırıcı idi. Yorğun halda evə girdim. Qulluqçu yerdə bardaş qurub oxuyurdu. Kitabə baxdım. Qur'anın bərbəzəyli ərəb hərfləri səhifə boyunca qıvrılırdı. Nökər ayağa durdu və salam verdi. Müqəddəs kitabı onun əlindən alıb, oxumağa başladım. Ey iman edən sizlər! Bilin ki, şərab, qumar və rəsimlər iyrənclikdir və şeytanın əməlləridir. Bunlardan uzaq durun ki, bəlkə xoşbəxtliyə nail olasınız. Şeytan sizi Allaha imandan və ibadətdən döndərmək istəyir. Qur'anın səhifələrindən şirintəhər bir ətir gəlirdi. Nazik, sarımtıl rəngli kağız xışıldayırdı. Allahın iki dəri qapaq arasına alınmış kəlamları ciddi və öyüt verici idi. Kitabı qaytardım və yuxarı otağıma getdim. Enli və alçaq divan yumşaq idi. Həmişəki adətim üzrə dərindən düşünmək və hər şeyi yaxşı görmək üçün gözlərimi bağladım. Şampan şərabı, bala gələn Yevgeni Anegin, Naxararyanın aydın qoyun gözləri, Ninonun zərif dodaqları və şəhərimizi məğlub eləmək üçün dağ silsiləsini aşan saysız-hesabsız düşmən dəstələri gözlərimin qabağında canlandı. Küçədən monoton bir mahnı səsi gəldi. Bu, aşıq olmuş Həşim idi. O çox qoca idi və heç kim onun hansı eşq üçün kədərləndiyini bilmirdi. Cəmaat ona Məcnun, eşq xəstəsi adı vermişdi. Gecələr o boş küçələrdə səryərdən dolaşır, küçələrin birində tində yerə oturur və ağlaya-ağlaya səhər açılana kimi öz eşqindən və ağrılarından oxuyurdu. Onun mahnılarının monoton ahəngi adama yuxu gətirirdi. Üzümü divara çevirib, dərin yuxuya getdim. Həyat hələ də çox gözəl idi.